Dəyərli izləyicilərimiz, Binə qəsəbəsində 160 nömrəli marşrutun son dayanacağına çox yaxın olan bir ərazidə, asfalta, marşruta, məktəbə, bağça yaxın olan bir ərazi sizlər üçün birbaşa yola baxan, gördüyünüz kimi birbaşa yola baxan 2 sotda 4 otaqlı gözəl bir evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Evimizin çöl görünüşüdür. Həyət yanı sahəsidir. 3 dənə maşın rahatlıqla yerləşir evimizin həyətinə. Gördüyünüz kimi podvalla bütün otaqlara keçid var. Demək olar podvalında yoxsa gəzmək olur. Evimizin çöl görünüşüdür. Evimiz 8 daş kürsülü daxil olaq. Evimizin içi ilə sizlərə tanış edeyim. Daxil olduqda belə bir koridor qarşılayır bizi. Sağda isə geniş belə bir qonaq otağı qarşılayır. Dəyərli izləyicilərimiz, qapılara bir dənə diqqət edin. Qapılar bahalı qapılardandır, ucuz qapılar deyil. Bu bizim sanuzel santral qovşağımızdır. Bütün aksesuarlar qoyulub, istifonla bu bizim bir yataq otağımızdır dəyərli izləyicilərimiz. Bu bizim ikinci geniş bir yataq otağımız, qonaq otağımız, seçilmeyen yataq otağımız və üçüncü yataq otağımız dəyərli izləyicilərimiz və bu da bizim mətbəximiz. Qiymət 66 min manata deyilir. Real alıcı gözəl bir endirim olacaq. Bütün kanallar var. Su, işıq, qaz, internetinə qədər çox gözəl bir yerdə yerləşir. Ətraflı məlumat üçün əlaqə saxlayın inşallah.